Və bəli, keçirik növbəti sərgiyə, hansı ki bu sərgidə olduqca vacib və maraqlıdır. Söhbət nədən gedir? Əl işlərindən, hansı ki müxtəlif vaxtlarda həm yaxşı müəyyən mənada qazancdır, ailəyə dəstəkdir və bir də vətən müharibəsində iştirak edən qazilərimiz var ki, bugün müəyyən mənada onların imkanları məhduddurlar. Yəni iş tapmaq imkanları digər formalarda, amma bu insanlar arasında yaradıcılıqla məşğul olan insanlar üçün yaxşı bir şərait yaradıb ki, onlar istədikləri məhsulları düzəldib və satışına da köməklik eləyir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi. Vətən müharibəsində sağlamlığını itirən və digər kateqoriyadan əlilliyi olan yaradıcı şəxslər bir araya gəliblər. İçəri şəhər Qoşaqala qapısı ərazisində yaradıcı insanların əl işlərini sərgisi nümayiş etdirilib. Təmiz Şəhər Açıq Səhmdar Cəmiyyəti, Sosial Xidmətlər Agentliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Azərxalça, Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzi, Azərbaycan Yaradıcı Sənayelər Federasiyası və Azərbaycan Jurnalistlər Şəbəkəsi İctimai Birliyinin dəstəyi ilə keçirilən Atma Yarat Sat adlı layihənin məqsədi yararsız hesab edilən əşyalara yeni həyat vermək, onların satışını təşkil etməkdir. Atma Yarat Sat sosial layihəsi artıq 3-cü ildir ki, davam edir. Vətən müharibəsində iştirak eləyərək sağlamlığını itirən yaradıcı insanlar, eləcə də digər kateqoriyadan olan, əlilliyi olan insanların bu layihəyə cəlb olunub və ildən ilə layihədə iştirakçıların sayı artmaqdadır. Bugün Təmiz Şəhər Açıq Səhmdar Cəmiyyəti və digər tərəfdaş qurumlarla birlikdə Atma, Yarat, Sat satış yarmarkasında iştirak edirik. Bugünkü keçirilən satış yarmarkasında Sosial Xidmətlər Agentliyinin əlilliyi olan şəxslərin Peşə Rehabilitasiya Mərkəzinin 32 gənc məzunu iştirak edir. Sərgiyə qatılan əlilliyi olan şəxslər layihəni yüksək qiymətləndiriblər. Mən çox şadam ki, sərgiyə ilk dəfə qatıldığıma və ümid edirəm ki, sərgiyə qatılmağım davamlı olacaq. Artıq bu layihədə ikinci dəfə də iştirak edirəm. Gördüyünüz bunlar mənim əl işlərimdir. Gəlməkdən məqsədim özümün şaf elətdirməkdir və əl işlərimi dünyaya çatdırmaqdır bu qədər. Məncə hər kəs bu işə qoşulmalıdır, çünki həm başını qatır, həm də özünü inkişaf elətdirir. Sərgiyə gələnlər yaradıcı insanların əl işlərini maraqla izləyiblər. Qeyd edək ki, əlilliyi olan şəxslərin əl işlərini nümayiş etdirmək və satmaq üçün artsale.az platforması da yaradılıb. Ələkbər Salih, Elmar Məmmədov, Qulam Mirzə Səfərli, Xəbər Ertəsi.